izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Vətən müharibəsində iştirak etmiş və hazırda xidmətini davam etdirən bəzi hərbiçilərə aylıq 360 manat veriləcək. Söhbət sentyabrın 27-sindən səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti tərəfindən hərbi xidmətə çağırılmış və könüllü cəbhəyə getmiş şəxslərdən gedir. Oxur24.com xəbər verir ki, bunu Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuq Komitəsinin üzvü Fəzail Ağamalı deyib. Xəzər TV-nin birinci studiya verilişinin qonağı olan Fəzail Ağamalı söyləyib ki, sözü gedir hərbiçilərə hər ay üçün 360 manat ödəniləcək. Yəni, hər bir hərbiçi 3 ay üçün 1080 manat alacaq. Millət vəkili deyib ki, Prezident İlham Əliyevin xüsusi tapşırığı ilə Maliyyə Nazirliyi tərəfindən bu məqsədlə 50 milyon manat ayrılıb. Onun sözlərinə görə, dekabrdan sonra da hərbi xidmətini davam etdirən hərbiçilərə hər ay üçün 360 manatın ödənilməsi davam etdiriləcək. Sərt karantin müddətində sədərə ticaret mərkəzdə fəaliyyət göstərmədiyi üçün sahibkarlardan yer pulu alınmayacaq. Bunu redaktor Oza açıqlamasında sədərə ticaret mərkəzinin mətbuat katibi Kemaləddin Qədim deyib. O karantin müddətində sahibkarlardan yer pulunun alınması məsələsinə aydınlıq gətirib. Bundan əvvəlki karantin rejimində olduğu kimi, sədərəkdə fəaliyyət göstərən mağazalar karantin müddətində fəaliyyət göstərmədiyi üçün onlardan yer pulu alınmayacaq. Qeyd edək ki, koronavirusun yayılmasının qarşısının alınması məqsədi ilə 2020-ci il 14 dekabr saat 00:00-dan 2021-ci il 18 yanvar saat 00:00-dək bütün ölkə üzrə sərtləşdirilmiş xüsusi karantin rejimi tətbiq edilib. Zəngəzur istiqamətində dövlət sərhədinin yenidən çəkilməsi nəticəsində Qubadlının Şahverdilər kəndinin bir hissəsi Azərbaycan ərazisinə düşüb. Oxu24.com publikasiya istinadla xəbər verir ki, Azərbaycan hərbiçiləri hazırda bölgədə sərhədin müəyyənləşdirilməsi işini həyata keçirirlər. Newsam saytı yazır ki, sərhədin müəyyənləşdirilməsi zamanı ermənilərdən birinin evi də Azərbaycan ərazisinə düşüb. Varaton qəsəbəsinin icma rəhbəri Surik Ohancanyan Azərbaycan hərbiçilərinin evi boşaltmaq haqqında xəbərdarlıq etdiyini deyir. Azərbaycana GPS vasitəsilə sərhədləri müəyyənləşdirməyə davam edir. Evlərdən biri Azərbaycan ərazisinə düşüb. Dedilər ki, bu bizim ərazimizdir. Biz razılaşmadıq. Hazırda Rusiya Sərhəd Xidmətinin rəisi məsələni yuxarılarla müzakirə edir. Yalnız bundan sonra bəlli olacaq. Ohancanyan deyib. Qeyd edək ki, Bərgüşad çayı üzərində yerləşən Şahverdilər kəndi 1954-cü ildə SSRİ dövründə Ermənistana verilib. Rusiya sülh məramları itkin düşmüş hesab edilən 2 nəfər Ermənistan vətəndaşını tapıb. Oxu24.com TASA istinadən xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin sözçüsü Igor Konashenkov məlumat verib. O, dekabrın 21-də Hadrut yaxınlığında tapılan 2 nəfər Ermənistan vətəndaşını axtarış tədbirlərində iştirak edən Azərbaycan tərəfi ilə razılaşdırılmaqla Ermənistana təhvil verildiyini bildirib. Rusiya rəsmisi indiyədək itkin düşmüş şəxslərlə bağlı yaradılmış qaynar xəttə 528 müraciət daxil olduğunu da açıqlayıb. Büdcə zərfinə daxil edilmiş əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununun 19-cu maddəsinin ləğv edilməsi və bundan irəli gələrək digər qanunlarda dəyişikliklər edilməsi təklif edilir. Deputat əmək pensiyasının sığorta hissəsinə əlavələrin ləğv edilməsindən irəli gələn məsələlərə aydınlıq gətirib. Milli Məclisin deputatı Kamal Cəfərov bildirib ki, bununla şəhid ailəsi üçün Azərbaycan Respublikası Prezidentinin təqaüdünün məbləğinin aylıq 300 manatdan 500 manata dək artırılması təklif olunur. Kamal Cəfərov qeyd edib ki, bundan əlavə 11 min manat məbləğində birdəfəli sığorta ödənişi həyata keçiriləcək. Şəhid olan zabitlərin övladlarının hər birinə 18 yaşına qədər ortalama 400-500 manat
ödəniləcək. Şəhidin pensiya hüququ olmadıqda hər bir ailə üzvü 80 manat məbləğində müavinət alacaq. Övladları təhsil haqlarından azad olunacaq. Şəhidin pensiyalan valideynlərinə aldıqları pensiyaya əlavə 93.5 manat əlavə veriləcək. Bunlarla yanaşı şəhid ailələri mənzil və ya fərdi evlə təmin ediləcək. Dekabrın 22-sində Prezident İlham Əliyev Azərbaycan Respublikası vətəndaşlarının 2021-ci il yanvarın 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Ox24.com xəbər verir ki, sərəncama əsasən 2003-cü ildə doğulmuş və çağırış gününə dək 18 yaşı tamam olmuş, habelə 1986-2002-ci illərdə doğulmuş, yaşı 35-ə dək olan Azərbaycan Respublikasının silahlı qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikası vətəndaşları 2021-ci il yanvarın 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılacaqlar. Azərbaycan Respublikası Prezidentinin təqaüdünün məbləğinin birinci dərəcə əlilliyi olan şəxslərə 250 manatdan 400 manata dək, ikinci dərəcə əlilliyi olan şəxslərə 230 manatdan 350 manata dək, üçüncü dərəcə əlilliyi olan şəxslərə 210 manatdan 300 manata dək artırılması təklif olunur. Ox24.com-un məlumatına görə Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Kamal Cəfərov bununla bağlı əmək pensiyaları haqqında qanunun 19-cu maddəsinin ləğv edilməsi və bundan irəli gələrək digər qanunlarda dəyişiklik edilməsi təklif olunduğunu bildirib. Birinci dərəcə əlilliyi müəyyən edilmiş şəxslərə qulluq edənlərə 50 manat məbləğində Azərbaycan Respublikası Prezidentinin təqaüdü ödəniləcək. Əlilliyi müəyyən edilmiş hərbi qulluqçulara 50 dərəcəsinə uyğun 8800, 6600 və 4400 manat sığorta ödənişi həyata keçiriləcək. Xəbər verdiyimiz kimi İrəvanda Ermənistan baş naziri Nikol Paşinyanın əleyhinə aksiyalar davam edir. Ox24.com bildirir ki, Paşinyanın xüsusi mühafizə dəstəsi İrəvanda əsas binalara yerləşdirilib. Çəkilən fotoda snayperlərin mövqe tutduğu görünür. Rusiya prezidenti Vladimir Putin və Fransalı həmkarı Emmanuel Macron Qarabağla bağlı fərqli aspektlərdə koordinasiyanın davam etdirilməsi barədə razılığa gəlib. Axaras xəbər verir ki, bu barədə Kremlin məlumatında deyilir. Əlahiddə Ümum Qoşun Orduda oktyabr ayı ərzində həqiqi hərbi xidmətə çağırılaraq məşqlərə cəlb edilmiş gənc əsgərlər ixtisas hazırlığı kurslarını uğurla bitirərək növbəti xidmət yerlərinə yola salınıblar. Müdafiə Nazirliyindən Axaraza verilən məlumata görə yola salma mərasimində vətən müharibəsi şəhidlərinin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Azərbaycan Respublikasının dövlət himni səsləndirildikdən sonra polkovnik Mübariz Rızayev bildirib ki, ixtisas hazırlığı müddətində nəzəri və praktiki məşğələr keçirilib. Əsgərlər burada qazanan bilik və bacarıqları növbəti xidmət yerlərində uğurla tətbiq edərək əsl döyüşçü kimi formalaşmağa, silah və texnikalardan düzgün istifadə etməyə nail olacaqlar. Əsgərlər adından çıxış edən İsi Əliyev Azərbaycan ordusunda xidməti ilə qürur duyduğunu bildirib və bundan sonra da hərbi biliklərini təkmilləşdirəcəklərinə söz verib. Çıxışların ardınca Əlahiddə Ümumqoşun Ordu komandanı General Polkovnik Kərəm Mustafayevin təbriki şəxsi heyətə çatdırılıb. Təbrik oxunduqdan sonra bölmələrin hərbi marşlarının sədaları altında təntənəli keçidi nümayiş olunub.